Bəzək bəzək ki deyirlər, cəvahirat deyil. Cəvahirat bugün ziynəti həyat deyil. Nədən cəvahirə fəxr eləsin gərək nisvan? Cəmadə fəxr isə şəyan-ı ümmühat deyil. Həqiqi validənin ən şərəfli bir bəzəyi, ədəbli, üslü çocuqdur, təcəmmülat deyil. O madərin ki yox övlada hüsnü tərbiyəsi, səzai məkrəmati nami validat deyil. Həyata layiq olan ziynət elm gövhəridir ki, böylə bir dirilik qabili məmat deyil. Yeni dövr dünya ədəbiyyatının şöhrətli simalarından olan Sabir, Azərbaycanın böyük xalq şairi, vətənsevər mütəfəkkiri və ictimai xadimidir. O, milli ədəbiyyatın Xaqani, Nizami, Füzuli, Vidadi, Vaqif, Axundov, Seyid Əzim kimi klassiklərin çox əsrlik şərq poeziyasının qabaqcıl ənənləri üzərində yetişib kəmala çatmışdır. Sabirin Hop-Hopname adı ilə tanınan şeir kitabı realist ədəbiyyatımızın gözəl nümunəsi, milli bədii fikrin böyük abidəsidir. O, türk xalqları arasında tək-tək şairə nəsib olan şan-şöhrət sahibidir. Molla Nəsrəddin ədəbi məktəbinin başçılarından biri kimi Azərbaycanla birlikdə şərqin bir çox ölkələrindəki ədəbi inkişafa qüvvətli təsir göstərmiş, orijinallığı, böyük fikri estetik qüvvəsi ilə seçilən poeziya məktəbi yaratmışdır. Sabir realist əsərləri ilə Azərbaycan, eləcə də şərq həyatının dərin, çeşidli, inandırıcı, bədii təsvirini verərək dostu və düşməni seçməkdə, azadlıq və milli istiqlaliyyət uğrunda mübarizədə geniş xalq kütlələrinə yaxından kömək etmişdir. Şair satira qəhrəmanlarının tənqid hədəfinə çevirdiyi ictimai tiplərin, qara güruhun tənə və təzyiqindən qorumaq üçün şeirlərini müxtəlif gizli imzalarla çap etdirirdi. Bu imzaların tez-tez dəyişməsi, hətta bəzi hallarda hər əsərdə ancaq bir dəfə işlənməsi, həm də onların işləndiyi satiranın məzmununa və ya oradakı qəhrəmanın satira hədəfinin xarakterinə uyğun seçilməsindən irəli gəlirdi. Həmin satirik gizli imzalara Hop-Hop, Güləyən, Ağlar Güləyən, Əbu Nəsir Şeybani, Çayda Çapan, Qabaqda Gedən Zəncirli, Məczub, Yetim Qızcıq və s. daxildir. Bütün təzyiq, tənə və təhqirlərə baxmayaraq, Sabir öz ictimai milli mübarizə əzm və amalından dönmədi. Fəaliyyət və mübarizə meydanını həm forma, həm də məzmun və miqyasca genişləndirdi. İstəsən könlüm kimi zülfin pərişan olmasın, o qədər cövrət mənə ah etmək imkan olmasın. Dərdə eşqin qəsdi can etdisə, mən həm şakiram. İstərəm cismimdə dərd olsun, dəxi can olmasın. Qoyma əğyar eyləsin küyündə cövlan ey pəri. Əhrimanlar malik mülk Süleyman olmasın. Atəşin ruhində əfitək yatıb qeysulərin, türfə cadudur ki, mar atəşdə suzan olmasın. Bütövlükdə Sabir yaradıcılığı Azərbaycan ictimai bədii fikir tarixinə bənzərsiz, özgün bir mərhələ təşkil edir. Bu sənətin təsir və əhatə dairəsi, aktuallığı şairin öz sağlığında olduğu kimi yenə qalmaqdadır. Odur ki, Sabir fəlsəfəsi, sabiranə deyim tərzi ayrı-ayrı sənətkarları bütövlükdə xalqı daim özünə cəlb etməkdədir. Bununla yanaşı, Sabirin tərəqqi və istiqlal amalı və bir də məramı yenə dünyada durur. Bəşər övladı durduqca bu amal və məram öz təzə tərliyini daim qoruyub saxlayacaqdır.